guys, because today is a really difficult game, and the team show character, show like you say in South America, show X. You know, okay. It's a very important game for us, and this victory was amazing. And I want to say thank you to Rahman because he saved my mistake. Birincisi komanda gurur duyuram çünkü biz doğrudan da çok çetin gələbə kazandık bugün. Azərkeşlər də məsələdir, komandamız bugün çox yaxşı oynadı və xüsusilə mən Rəhmana öz təşəkkürümü bildirmək istəyirəm, çünki o mənim səhvimi sığortaladı və o həll edici qolu vurdu. Məşqlərdə görür də Rəhmanı, yəni topa yaxınlaşanda bir an düşündü ki, qol ola bilər. You see Rahman during the training. Did you think that he will try to shoot to the target when he was executing this free kick? Of course, he have an amazing shoot. In the trainings, he always practice. He have this, you know. He entered today 20 minutes and he make a difference. Play really good, and you see the level of all the players today was amazing. Əlbəttə ki, yəni Rəhman çox yaxşı zərbəsi var, yəni gəlmə zərbələrinin ustasıdır. Onu məşqlərdə də göstərir, oyunlarda da göstərir. Bir anlıq mən də fikirləşdim ki, o yəni zərbə endirəcək, o zərbəsini də endirdi və gol alındı. Məşqlərdə də bu tipli zərbələri endirir və nəticələri də biz görürük. Komanda da belə deyil, Elfan Bulayın vaxtında da komandadaydı. Yəni azarkeşlər düzdür. Yəni, az deyildi, çox idi. Fikir özü hiss edilmə artıq bu qələbələr, Tərlan Əhmədovun gəlişi kənardan da inamayar adım nefsi. You are here inside the team during Erhan Abdullayev's tenure as a head coach. Now Tərlan Əhmədov is a head coach. Now spectators, the number of spectators are going higher and higher with every match. Do you feel that Neftchi is currently on the progress like a team, like also spectators? Of course. He come with attitude. He push to the team, and you see the results. But I don't want to speak bad about the people who been before in the team. They work too. Maybe it's mistake of us too. But of course the coach have a responsibility in this. Mən heç kimin dalınca danışmaq istəmirəm. Amma onu deyə bilərəm ki, Tərlan Əhmədov bizdən yəni tələb edir. Bu oyunu tələb edir və biz bu oyunu göstəririk. O ki qaldı. Yəni sabit baş məşqçiyə mən heç kimin danışacağım, pis danışmaq istəmirəm, yenə də təkrarlayır və bəlkə bu bizim də səhvimiz idi ki, bizim oyunumuz alınmırdı, xalları qazana bilmirdik, qələbələri qazana bilmirdik, bəlkə də bizim səhvimiz idi.